Paytaxtdakı marketlərdən birində kütləvi zəhərlənmə baş verib və marketdə çalışan 28 nəfər zəhərlənib. Kütləvi zəhərlənməyə nə səbəb olub, ətraflı növbəti video materialdan biləcəyik. Hadisə ötən gün paytaxtın Nəsimi rayonu Səməd Vurğun küçəsində yerləşən supermarketlərin birində baş verib. Dərhal əraziyə gələn təcili tibbi yardım əməkdaşları 14 nəfəri yerində tibbi yardım göstərib, 14 nəfər isə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə aparılıb. Toksikologiya şöbəsinə 14 nəfər gətirilmişdi. Saat 11-dən saat 2-yə kimi bu müraciətlər davam edirdi. Deyilənə görə hansısa təmir işləri aparılıb. Və orada işləyən işçilərin olan şikayətləri baş ağrıyı, baş gicəllənmə, ürək bulanma, ümumi zəiflikdən onlar bu şikayətlərlə toksikologiya şöbəsinə gətirilmişdi. Vəziyyətləri belə deyək ki, yüngül kimi qiymətləndirirdi. Baş verən hadisənin səbəblərini öyrənmək üçün həmin supermarketə getdik. Özünü marketin rəhbəri kimi təqdim edən şəxs hadisənin səbəbinin marketdən qaynaqlanmadığını bildirdi. Çöldə asfalt vurdurdular, onu da benzinlə, bir də ki, salerka ilə görürdülər. Ona görə o yayılıb, 13 nəfər elə bir zəhərlənmə olmayıb da, hava tutub. Onlar da çöldə skorolar təcili yardım göstərdi, ondan da məsələ həll olunub. O da iddia olundu ki, zəhərlənməyə səbəb marketə bitişik tikiliyə tol örtüyünün vurulması olub. Nəticədə isə örtüyün maddədən ayrılan kimyəvi buxar supermarketin havalandırma sistemi ilə içəri daxil olub. Bəs görəsən, hansı halda bu cür örtüyün materialları zəhərlənməyə səbəb ola bilər? Zəhərlənmənin əsas səbəblərindən biri bu izolyasiya materiallarının ölkəmizdə və ya Bakının kənar kəndlərində, bizim bir sıra sexlərdə kustar üsulundan hazırlanmasıdır. Kustar üsulundan hazırlanan İnşaat materialları nəticə itibarilə müəyyən sertifikatlaşmadan keçmirlər. Bu, çox böyük ehtimal ki, buxarlanma zamanı onun tərkibində olan kimyəvi maddələrin düzgün sertifikatlaşmamış olduğuna görə, həmçinin düzgün istehsal olmadığına görə bu problemlər yaranıb. Artıq faktla bağlı Daxili İşlər Nazirliyində də araşdırmalara başlanılıb. Zəhərlənmə faktının tam olaraq hansı səbəbdən baş verdi, araşdırmalardan sonra məlum olacaq. Zəhərlənmə ilə bağlı xəstəxanaya yerləşdirilən şəxslərin hamısı evə buraxılıb. Onların səhhətində heç bir problem olmadığı bildirilir. Əkbər Əlizadə, Cavidin Abdullayev, Məhəmməd Hacızadə, ATV Xəbər.